Təxminən bir həftə bundan əvvəl Upwork-a daxil olmuşdum elanlara baxmaq üçün və elanlara baxanda bəzi xoşuma gələn elanlar vardı ki, onlara istək göndərmişdim. Və həmin elanlardan birindən geri dönüş aldıqdan sonra istədim ki, bütün bu prosesi videoya çəkim və sizə də göstərim ki, həmin proses necə oldu, yəni iş götürmə və s. məsələlər necə həll olunur. Amma hər şey tamamilə fərqli cür oldu və elə bunu da birbaşa videoya çəkib sizə göstərmək istədim. Elə isə vaxt itirmədən bu tarzda daha çox video görmək istəyirsinizsə, kanala abunə olmağı unutmayın, biz də başlayaq. Əslində bu bir logo düzəltmə elanı idi, yəni grafik dizayn xidmətləri təqdim eləməliydim onlara və onlar üçün logo hazırlamalıydım. Mən təklifi göndərəndən təxminən bir neçə saat sonra onlar mənə qəbul göndərdilər, yəni Upwork vasitəsilə mənə mesaj yazdılar. Dedilər ki, sizi Project Manager'a yönləndirəcəyi, yəni layihənin rəhbərinə yönləndirəcəyi, onunla da Telegram vasitəsilə əlaqə saxlaya bilərsiniz. Təbii ki, əgər bir şəxs sizi Upwork daxilindən Telegrama yönləndirirsə, onun fake olma ehtimalı çox böyükdür. Çünki zaten Upwork'un daxilində lazım olan bütün alətlər var və orada danışmaq üçün, layihələri idarə eləmək üçün, nəticələr göndərmək üçün, ödəniş almaq üçün hər şey var. Ona görə də sizi Upwork'dan kənara yönləndirirsə, burada biraz şübhələnmək lazımdır ki, mən də şübhələndim. Daha sonra Telegrama daxil oldum, yenə Project Manager'ın ilə danışmağa başladım. Mənə bəzi məlumatlar soruşdu haqqımda, məsələn, CV falan istəyirdi məndən. Biraz məlumat verdim, daha sonra dedi ki, biz bir agentliyi, yəni Yorbox Service adında agentliyi və bu agentliyi də grafik dizayn xidmətləri verir, copywriting və s. kimi xidmətlər verir və mən də dedim ki, yaxşı, mənə bir sayt göndərdilər, həmin saytı mən kibir tərkəsli oxuyan bir dostum var idi, onunla paylaşanda o dedi ki, bu sayt saxta saytdır, yəni onlar sadəcə insanları aldatmaq üçün belə bir saytdan istifadə ediblər. Onun üçün artıq əvvəlcədən demək olar ki, hər şeyin fake olduğunu bilirdim, sadəcə mənə necə aldatacaqları və bunu necə həyata keçirməyə çalışacaqları maraqlıydı və təbii ki, bunu da videoya çəkib sizə paylaşmaq istədim. Əvvəlcə mənə bir proyekt göndərdilər, yəni layihə göndərdilər və dedilər ki, bu PDF daxilində müxtəlif bizneslər var, həmin bizneslərin adı var, istifadə etmək istədikləri rənglər var, ölçüləri və s. hazır şəkildə var və bunlara uyğun logo hazırlamalısınız. Əslində mənə tam da belə bir şey lazım idi, çünki neçə günlərdir portfoliyomu genişləndirmək istəyirdim və daha çox logo artıraraq portfoliyomu daha da çeşitləndirmək istəyirdim. Ona görə də mənə tam da lazım olan bir layihə idi və bu ideyaları verdiyinə görə onlara təşəkkür edirəm bu arada. Və mən logo ideyalarını götürdüm, başladım bir gün ərzində bütün logoları hazırladım, bütün ikonları falan, rəngləri hamısını düzənlədim, hazırladım. Logonu bir review halına göndərmək üçün, yəni bir PDF daxilinə yığdım, onlara geri qaytardım. Onlar mail vasitəsilə mənə geri qaytarmalarımı istədilər və mən də onlara mail şəklində geri göndərdim logoları və dedim ki, review şəklində mənə geri dönüş edərsiniz, yəni məlumat verərsiniz ki, hansında dəyişiklik eləməliyəm, hansında problem var və s. Və təxminən 2 gün mənə geri dönüş eləmədilər və bu arada mən onlara Telegramdan bildirdim ki, mənə geri dönüş eləməlisiniz və məlumat verməlisiniz ki, logoda nələri dəyişməliyəm və s. nə kimi problemlər var, onları bilim. Özüm bu arada çox bilməmiş kimi aparıram ki, mənə güvənsinlər və daha çox vaxt ayırsınlar. Və mənə 2 gündən sonra geri dönüş elədilər, bu arada bütün mailləri biznes maillərlə yazdılar, yəni sizə daha çox güvən vermək üçün belə eləyirlər, amma əslində belə deyil. Və 2 gündən sonra mənə bir maillə geri dönüş elədilər və bu maildə sadəcə sözlərdən ibarət idi və heç bir rəsmi forması yox idi. Normal maillərdə xüsusi bir tərtib var, yəni e-mailləri bu tərtibə uyğun olaraq, şablona uyğun olaraq göndərilər, sadəcə bunlarda belə bir şey yox idi, ancaq mesaj yazmışlar və mesajı promoya göndərmişlər. Dedim ki, eyb yox, görək axırı necə olacaq, yəni bunlar məndən necə pul seçməyə çalışacaqlar və dedilər ki, artıq hər şey hazırdır, biz sizin işinizi qəbul eləmişik, mükəmməldir və bizə ödəmə məlumatlarını göndərin, biz sizə ödəmə məlumatlarını göndərək. Məndən CVV kod, IBAN və s. kimi şeylər istəyirlər ki, bunlar da zaten ödəmədə istifadə olan məlumatlardır və mail və s. istəyirlər. Və mən dedim ki, mən bu şəkildə Azərbaycandan ödəmə ala bilmirəm, sizə Payoneer-in ödəmə məlumatlarını verəcəm, mən siz mənim Payoneer hesabımı ödəmə edəyim. Ki, zatən onsuz da Upwork-a da ödəniş elədikdə, Upwork-da ödənişləri Payoneer vasitəsilə ala bilirik və mən də Payoneer məlumatları onlara göndərdim. Daha sonra üstündən təxminən bir neçə saat keçmiş olardı, onların saatı bilmirəm, fərqli olduğuna görə mənə gecə mesaj yazıblar, mail atıblar ki, bütün demələr hər şey hazırdır, ödəməni eləyirik, mənə bir də saxta bir cədvəl düzəldiblər, adımı falan yazıblar ora və ödəmənin miqdarını falan yazıblar, 2500 dollar və onu çevirib Azərbaycan valyutasına ora qeyd ediblər və deyirlər ki, bizə servis fee olaraq, yəni servis xərcləri olaraq, bank servis xərcləri olaraq bizə 166 manat ödəməlisiniz. Və həmin 166 manatı ödədikdən sonra sizə pulu göndərəcəyik. Yəni təbii ki, bunu aldanmaq burada saflıq olar, çünki heç bir şirkət bu cür təklif eləmir, yəni demir ki, sizin servis fiiniz var, bunları öncə siz bizə ödəyin, sonra biz sizə ödəniş edəcəyik. Onlar maksimum şəkildə sizə ödədikləri puldan çıxa bilərlər həmin fiini və qalan pulu sizə ödəyə bilərlər.
Ona görə mən də onlara dedim ki, başdan sona videoda olduğunuza görə və bizə bu prosesi göstərdiyinizə görə təşəkkür edirəm. Sadəcə mən burada aldanmaq fikrim yox idi. Məqsədim o idi ki, siz bizi necə aldatmağa çalışacaqsınız, onu görün və insanlara göstərim. Beləcə onlar da yenidən bir neçə mesaj göndərdilər məni yenidən geri qaytarmağa çalışmaq üçün, amma təbii ki, faydası yoxdur, çünki bu qədər açıq aşırı şəkildə aldatmaq heç yerdə yoxdur. Və ilmi olaraq videonu çəkməkdə məqsədim o idi ki, bu şəkildə aldanan çox insan var Azərbaycanda, başqa ölkələrdə, aldanan Afrokdən gələn çox insanlar var. Onun üçün bu videoda Afrokdə işləyərkən sizə Afrokdən iş gəldisə, hansı şəkildə buna şübhələnə bilərsiniz ki, bu hesab fake hesabdır, bunlar məni aldatmağa çalışır və s. Eş növbədə onu bilməlisiniz ki, heç bir Afrokdə işləyən şəxs Afrokdən kənara sizi götürməməlidir. Yəni Telegrama, Instagrama, WhatsApp-a başqa yerlərə yönləndirməməlidir. Eləcə də Afrokun daxilində eləməlidir. Və Afrokun daxilində əgər olmursa, sizi kənara yönləndirirlərsə, çox güman ki, bunlar fırıldaqçılardır. İkinci əsas məsələ ondan ibarətdir ki, sizə göndərdikləri maillər biznes maildən gəlsə belə, heç bir mail tərtibatına, düzgün ingilis dili qaydalarına və s. tabe deyilsə, onlar çox güman ki, fırıldaqçılardır. Çünki böyük şirkətlər, eləcə də Afrokda işləyən şirkətlər normal olaraq bir şablona uyğun sizə mail göndərirlər ki, bu şablon da daxilində mail göndərənin adı, soyadı, şirkət haqqında qısa məlumat, əgər istəyirlərsə, mailin ümumi məzmunu və sonda da təşəkkür və s. var. Ona görə də onlar birbaşa sizə mail göndərib və həmin mail sadəcə tekstdən ibarətdirsə və eləcə də peşəkar görünmürsə, deməli çox güman ki, onlar fırıldaqçılardır. Üçüncü kriteriya bundan ibarətdir ki, əgər onlar sizə çox böyük məbləğlərdə pullar təklif edirlərsə, məsələn, mənə 2500 dollar təklif eləmişdilər. Əgər belə bir şey təklif edirlərsə, təbii ki, şübhələnmək lazım ki, artıq bunlar məni aldatmağa çalışırlar. Növbəti kriteriya ondan ibarətdir ki, sizə ödəmələri Upwork-dən yox, başqa vasitələrdən eləmək istəyirlərsə, çox güman ki, onlar fırıldaqçılardır. Çünki elə ən yaxşısı Upwork-un daxilində ödəmə eləməkdir. Çünki hər hansı bir şirkət Upwork-un daxilində ödəmə eləyəndə, onlar Upwork-un sistemində qeydiyyatdan keçirlər və payment verified olaraq düşürlər ora ki, başqa şəxslər də onlara güvənsin. Yəni hər hansı bir şirkət üçün Upwork-un daxilində ödəmə eləmək daha yaxşıdır, təbii ki, ciddi bir şirkət üçün. Əgər fırıldaqçılarsa, onlar Afrokun daxilində ödəmə eləməyə imkan olmayacaq. Çünki Afrokun daxilində sizə ödəmə eləmək üçün hər şey var onların əlində. Yəni, sizdən heç bir əlavə məlumat, fi falan istəyə bilməzlər deyə sizi xarici şəbəkələrə, xarici yerlərə yönləndirirlər. Məsələn, bank ödəmələrinə və yaxud başqa ödəmə metodlarına yönləndirirlər ki, onlardan sizin bilmədiyiniz bir şeyləri çıxarsınlar və sizdən pul almağa çalışsınlar. Bu arada bu işdə gördüyüm başqa bir şey var idi ki, mən onlara əvvəlcədən logo üçün bəzi templatelər istəmişdim, yəni demişdim ki, nə tərzdə bir logo lazımdır, hansı üslubda lazımdırsa mən onu göndərim və göndərdikləri logolar layihənin içində var idi. Mən onlardan soruşdum ki, necə yəni siz hazırlamamış bir logonu necə mənə template şəklində göndərə bilərsiniz, yoxsa əvvəl hazırlamışsınız və müştərilər bunu bəyənməyib. Onlar sadəcə söhbəti fırlatdılar və bu da böyük bir sübutdur ki, onlar fırıldaqçılıq eləmək istəyirdilər ki, əvvəlcədən çox güman başqa insanlara aldadıblar, həmin logolar onların əlindədir və template olaraq istəyənlərə də həmin logoları göndərirlər. Və bir də saytdan bəhs edə bilərik, əgər saytda bu tərzdə ekranda gördüyünüz kimi rəqəmlər və insanları güvəndirməyə çalışacaq vasitələr varsa, çox güman ki, bunlar fırıldaqçılardır və saytdan əgər varsa fake bir maillə qeydiyyatdan keçin. Qeydiyyatdan keçəndən sonra nələr olacağını görün. Təbii ki, heç bir ödəmə metodu falan artırmaq lazım deyil bu sayta. Çünki onların əlində olsa pul çəkəcəklər həmin kartdan. Sadəcə fake bir maillə, fake adlarla qeydiyyatdan keçə bilərsiniz, saytı incələyə bilərsiniz. Əgər ilk baxışdan bilmirsinizsə və ilk baxışdan fırıldaq olduğu bilinirsə, vaxtınızı ayırmaya bilərsiniz. Sadəcə mən vaxtımı ayırdım ki, həm əlində çoxlu logolar olsun, portfolyomda istifadə eləməyə, həm də ki, belə bir video çəkməyə və sizə göstərməyə imkanım olsun. Və ən son olaraq da demək olar ki, ən önəmlisi, əgər sizdən hər hansı bir ödəniş istəyirlərsə, demək olar ki, 100% fırıldaqçılardır. Çünki siz olaraq xidmət təklif etmişsiniz və onlar da sizə ödəniş eləməlidir. Burada ödəniş eləməli olan onlardır. Əgər onlar sizdən ödəniş tələb edirlərsə, hər hansı bir fi, bunun adı istənilən cür ola bilər. Yəni, bank fiiləri komissiyalar ola bilər, servis komissiyalar ola bilər, şirkətin komissiyalar ola bilər. Bunu nə qədər adlandırsalar da, bunların tək adı var, o da fırıldaqçılardır. Ona görə də bunlardan uzaq durmağa çalışın. Yəni, bu dediyim kriteriyalara baxaraq, Upwork-də, Fiverr-də, başqa saytlərdə hər hansı bir iş görürsünüzsə, bu kriteriyaları göz önünə alaraq iş görün ki, ilərdə heç bir aldanma təhlükəniz olmasın. Hələ isə bu qədər, ümid edirəm ki, sizə faydalı bir video oldu. Digərlərində görüşmək ümidi ilə, salamat qalın.